Qəbuldan əvvəl səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəisi Arzu Rəhimov və Sumqayıt şəhər icra hakimiyyəti başçısının birinci müavini Teymur Səmədov, ümumilli lider Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzərək xatirəsini ehtiramla yad ediblər. Daha sonra Arzu Rəhimov səfərbərlik və hərbi xidməti çağırış üzrə dövlət xidmətinin Sumqayıt şəhər idarəsinin inzibati binasında Sumqayıt şəhər və Abşeron, Şuşa, Qubadlı, Zəngilan, Laçın, Cəbrayıl, Xocalı, Xocavənd rayonlarından olan vətəndaşlar qəbulunu keçirib. Mərkəzi icra hakimiyyət orqanları rəhbərlərinin şəhər və rayonlarda vətəndaşların qəbulu cədvəlinə uyğun keçirilən qəbulda vətəndaşların müraciətləri diqqətlə dinlənilib. Onların aradan qaldırılması, hər bir müraciətin operativ şəkildə araşdırılması, qaldırılan məsələlərin qanunvericiliyə uyğun həlli istiqamətində konkret tapşırıqlar verilib. Vətəndaşların müraciətləri daha çox xidmətin aidiyyatı şöbələrində işə və ya həqiqi hərbi xidmətə qəbul, övladlarının gələcək xidmət yerinin müəyyənləşdirilməsi, veteran adının və vəsiqəsinin verilməsi, eləcə də övladlarının təkrar tibbi müayinəyə cəlb olunaraq həqiqi hərbi xidmətə göndərilməsinə dair olub. Qəbul zamanı irəli sürülən bəzi məsələlər yerindəcə həllini tapıb, qanunvericiliyin tələbləri vətəndaşlara izah edilib. Araşdırılması tələb olunan müraciətlər nəzarətə götürülüb və müvafiq araşdırmalardan sonra cavablandırılacağı bildirilib. Vətəndaşların xidmətin fəaliyyət istiqamətində aid olmayan məsələlərlə bağlı müraciətləri müvafiq qurumlara çatdırılmaq üçün qeydiyyat alınıb. Elvin Qudrətov, Şəmsistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.